Hoş gördük əziz tamaşaçılar. Kanalımızın bu günkü qonağı millət vəkili Arzu Nağıyevdir. Arzu mə'əllim, xoş gəlmisiniz. Təşəkkür edirəm dəvətinizə görə. Sizi kanalımızda növbəttə də görməkdən məmnunam. Çox sağ olun, minnətdaram. Arzu mə'əllim, bildiyiniz kimi, dünyada COVID-19 pandemiyası e, hökm sürməkdədir hal-hazırda da və dünyanı cənginə almışdır. Azərbaycan dövləti həm qonşu ölkələrindən fərqli olaraq, həm də mən deyərdim ki, Avropanın bir çox inkişaf etmiş ölkələrindən fərqli olaraq bu mübarizəyə daha tez qoşuldu və mübarizəni öz E, xüsusi bir e, deməli e, nəzarəti ilə, dövlətin nəzarəti ilə neytrallaşdırmağa çalışdı və bacardı. Çünki biz az itki verməklə bunu görmüşük. Bizim bu mübarizəmizin və bu əzmimizin səbəbi nə idi? Düşünürəm ki, ümumiyyətlə koronavirus pandemiyası ilə bağlı mübarizədə Azərbaycan çox çevik bir hərəkət eladı. Yəni bəziləri belə fikirləşirdi ki, bu proses ötərli bir proses kimi gedər, lakin Azərbaycan dövləti və cənab prezident başda olmaqla buna çox ciddi münasibət bəslədilər və ciddi tədbirlər görülür. Yadınızdadsa, əvvəlcə dedilər ki, bu proseslər ümumiyyətlə xariciyədən daxil olan məsələlərdir. 1-ci məsələ sərhədlərin bağlanması idi. Sərhədlərin bağlanması da bilirsiniz hər iki dövlət arasında olan razılıqdan sonra bu sərhəddi bağlamaq olar. Yəni bu bu addıma getdik. Bu addıma gedəndən sonra təbii ki tranzit daşımalar yerində qalmaq şərti ilə o bağlanandan sonra artıq proseslərin daxildə necə idarə olunacağına məxusi biz bütün prosesləri izləmə şərti ilə məxsus bir yanaşma etdik. Bu da cənab prezidentin bir daha qeyd etmək istəyirəm ki, özünün hərəkəti və çevik qərarları idi. Digər məsələ daxildə artıq bu proseslərə nəzarət etmək üçün tam şəkildə dezinfeksiya tədbirləri, ondan sonra həkimlərin səfərbər olunması, müalicəvi strukturların yenidən qurulması çox asan bir vaxt kəsimində demək olar ki Azərbaycan səhiyyəsi tam şəkildə bu prosesləri nəzarətə götürə bildi. Yəni istər modul tipli xəstəxanaların tikintisi, istər digər böyük xəstəxanaların tikintisi, yeni klinikaların açılışında bildiyiniz kimi birinci xanım Mehriban Əliyeva da, eyni zamanda cənab prezident də hər ikisi çox 575 Çarp -alif, çarp -alif, ə çarpanlıq məsələn o xəstəxananın açılması və təhfil verilməsi çox mühüm əhəmiyyət kəsməyidir. Digər məsələ gigiyenik vasitələrin əldə edilməsi. Yadınızdadırsa Azərbaycan ə, Azərbaycanda sanki bir ajitaj yaratmağa çalışırdılar. Maskalardan ötrüə, əlcəklərdən ötrüə, artıq təsəvvür edin, həm kombinezon, həm maska, eyni zamanda əlcək ə istehsal edən bizim müəssisələrimiz var, hətta bəli. nəzərdə tuturuq ki, biz bunu ixrac edək. Bəli. Bizdə Belə... zavodlarımız da bəli var. Təbii ki, yəni o spirt zavodu da digər bu proseslər də əvvəlcədən aparılan islahatların bir təzahürü kimi nəzərə alınmalıdır. Belə də oldu. Məs bu proseslərdən sonra məhdudiyyət məsələsi. Məhdudiyyət məsələsi də ondan ibarət idi ki, yoluxduracaq yoluxdurucu şəxslə yolxa biləcək o sakin arasında və vətəndaş arasında o zəncir sımalıdır. Və bunu da quruldu, çox rüssək səviyyədə Daxili İşlər Nazirliyi bunu həyata keçirdi. E, eyni zamanda e, bir daha qeyd etmək istəyirəm, e, istər jurnalistlər, istər təmizliklə məşğul olan e, qurumlar eyni zamanda e, həkimlər bir mənalı şəkildə ön bəçədəydilər, ön cəfədəydilər. Yəni bu proseslərin hamısını e, təbii ki, yaratmaq üçün bunların e, hərəkətinə nəzarətdə saxlamaq, eyni zamanda təşkilati məsələləri həll etmək üçün qərargah yaradıldı. Dəli. Bu qərargahda da e, ən mühüm strateji əhəmiyyətli olan həmin o qurumların rəhbərləri, istər Daxili İşlər Naziri səviyyəsində, istər təbib səviyyəsində, digər səviyyədə bildiyimiz kimi də hər keçirilən mətbuat konfransında da həmin təşkilatların rəhbərləri çıxış edir. Hesabatmı? Hesabat təqdirli bəzi. Digər bə məsələ ondan ibarətdir ki, bu proseslərdə təbii ki, istər evdə qal, istər məhdudiyyətlikdə 65 yaşı olan şəxslərin tam şəkildə qorunması ilə bağlı verilən qərarlar idi. Digər məsələ böyük biznesdən tutmuş ən axırıncı həssas təbəqəyə qədər Elə bir proses ə, həyata keçirmək lazım idi ki, burada bunlar iqtisadi cəhətdən zərbə itkisinər bəli. zərər görməsinlər. Bunlar da təmin olundu. İstər o 190 manatlıq yardımlar, əvvəlcə Sosial 200 təkiklər, min, bəli. ondan sonra ə, 600 min nəfərə yaxın özü 2 aylıq. Bütün bu proseslərə çox mühüm vəsaitlər ayrıldı. Bu 1 2 3 milyardlarla hesablanan vəsaitlərdir. Buna görə də düşünürəm ki, Azərbaycan ə prezidentin başda olmaqla, Mətl Azərbaycan rəhbərliyi başda olmaqla bu proseslərə həm siyasi, həm iqtisadi, ə, həm mənəvi, həm sosial cəhətdən ə, tam şəkildə hazırlıq gördürlər və qarşıya qoyulan məqsəd Azərbaycan vətəndaşının rifahı, sağlamlığı, eyni zamanda dövlətin təhlükəsinin qorunması və müstəqilliyin əldən verilməməsi idi. Məhz buna görə də düşünürəm ki, Azərbaycan bu proseslərdən Şükürlər olsun ki bugünkü günə qədər çox az itki ilə çıxıb. Bəli, arzı məm çox yaxşı qeyd etdiniz ki, Azərbaycan ə, polisləri və həkimləri ön cəbhədə döyüşürdülər belə deyib bu pandemiyaya nəlan və ə, bir növ həmrəylik nümayiş olundu. Və bu həmrəyliyi də cənab prezident və eyni zamanda ə, çox hörmətli birinci vitse prezident Meyrəb Xan Əliyeva birlikdə həm polisləri, həm həkimləri ayaq üstə alıqışdırdılar. Bu həmrəyliyin təməli qoyuldu. Və eyni zamanda siz də Milli Məclisdə rəhbərlik başda olmaqla ayaqüstü həkimləri və müəllimləri, e, polisləri alqışladınız. Bilirsiniz, ə, ümumiyyətlə bu vətən üçün, bu torpaq üçün, bu xalq üçün, el üçün, obay üçün o qədər çalışqan şəxslər var ki, o qədər peşə sahibləri var ki, bunların hamısı ayaqüstə alqışlanmalıdır. Məs belə bir prosesdə, belə bir çətin anda Azərbaycan polisi e, öz üzərinə düşən istənilən vəzifəni ən yüksək səviyyədə həyata keçirdiksələr daxili qoşunlar olsun siz təsəvvür edin ki e, hər cürə şəxs var, hər Mən. cürə vətəndaş var, müxtəlif əqidəli, məsləhətli şəxslər var. Onların hamsından dil tapmaq, məs onları müsbət məcraya yönəltmək bu böyük bir ağırlıqlı bir məsələdir. Bu işdə həm hüquqi baxımdan, maarifləndirmə prosesində iştirak etmək Azərbaycan polisi bunların hamısını bacardı. Bəli. Azərbaycan polisi məs buna görə də düşünürəm ki, alqışlandı. Eyni zamanda bizim həkimlər e, və tibb personalı. Bəli. Siz təsəvvür edin kənardan e, adama çox asan gələr 14 saat o kombizonun içərisində qalmaq. Ey e, bilirsizmi? Elementar e, məhşət məsələlərinə görə də o kombizonu çıxartmaq olmaz. Bəli. Siz təsəvvür edin hansı bir çətin şəraitdə onlar işləyir. Məs onların həmin o qida qəbul eləməsi. Bunlar 5 ulduz otellərdə bütün o karantin dövründə yaşamaları, onların təminatı, bunların ailələrini görməməsi. Bu bütün bura bilirsiniz, bunlar çətin məsələlərdir. Öz peşə fəaliyyəti ilə məşğul olan əhmi şəxslər demək olar ki, hər şeydən üstün Azərbaycan vətandaşının sağlamlığını tutdular. Eyni zamanda siz təsəvvür edin ki, ə, bizim xaricdə yaşayan və oxuyan tələbələrimiz, işləyən neçə minlərlə şəxs, istər Rusiyadan, istər Türkiyədən, istəvi yandan çartedə istərlə gətirdi. Əsas mə məram məqsəd o çartedə istər alınanda bütün hava məkanlarına nəzarət var. Bəli. Bunları əldə etmək iki dövlət arasında müvafiq danışıqlar aparmaq və sonradan onları gətirib karantində saxlamaq. Təsəvvür edin, həmin karantində 14 gün qalan hər bir vətəndaşa, minlərlə vətəndaşa gündə 3 dəfə yemək, onların bütün Sanitar gigiyenik məsələlərini həll etmək. Biz hansız şəraitdə karantin? Digər ölkələrdə olduğu kimi çadırlarda deyil, 5 ulduzlu bayaq vuruldu 5 ulduzlu otellərdə. Bəli, bəli. Bəl. Otellərdə. Məlum məsələdir. Bunlar hamısı çətin məsələlərdir. Bunların təşkilati məsələləri də problemdir. Yəni həmin anda da siz də qeyd etdiniz, hər kəsin üzərinə düşən öz peşəsini yüksək səviyyədə həll etməsi birinci polislə, ikinci həkimlərdən, üçüncü təmizlik işi ilə məşğul olan şəxslərdən mən hətta sizi də özüm də o kollektivdən olduğuna görə jurnalistləri də qeyd etmək lazımdır. Görülən işləri vaxtında işıqlandırmaq, vətəndaşları vaxtında maarifləndirmək, eyni zamanda xəbərdar etmək bunun özü də çox mühüm bəli, məsələdir. Çox bəli, kimi nümayəndələri də çox peşəkarcasına da dövlətlə birlikdə həmrək oldular. Bu çox gözəl bir addım idi. Bəli, bəli. Bir də siz vurğuladınız Arzu Məhəmmədov bizim xarici də tələbələrimiz və yaxud da ora turisti kimi gedən vətəndaşlarımız var idi ki, dövlətimiz onlara da sahib çıxdı. Bilirsiniz, mən bir daha qeyd etdim ki, Azərbaycan prezidentinin də eyni zamanda birinci xanım vicran prezident Nehriman Əliyevanın da, yəni Azərbaycanın ən böyük problemi 3 məsələdir. Müstəqilliyin qorunması, suverenliyi saxlamaq, Azərbaycan vətəndaşının rifahı eyni zamanda Azərbaycan vətəndaşının sağlamlığı. Bəli. Yəni bu gün vətən hər bir ailədən, hər bir uşaqdan, hər bir e, gələcək qınafondan başlayır. Təsəvvür edin, o tələbələri gətirməklə siz e, mə, e, söhbətimizin ə, əvvəlcə qeyd etdiniz. Təsəvvür edin, ən inkişaf etmiş dövlətlərdə bu pandemiya elə bir vəziyyət aldı ki, Azərbaycan məcbur idi ki, həmin o e, müddətdən Azərbaycan vətəndaşlarını ayırsın. Hə. Siz təsəvvür edin, istər İtaliya olsun, istər İspaniya olsun, istər Almaniya olsun, aparıcı dövlətlərin hamısında demək olar ki, bu protestlər elə bir geniş rəsat almışdı ki, ölənlərin sayı gündə minlərlə ölçülürdü. Hə. Və bu vəziyyətdə Azərbaycan vətəndaşını istər yaxın İran olsun, istər Gürcüstan, istər Rusiya, bunların hamısını gətirmək və karantində saxlayaraq gələcəkdə sağlam bir vətəndaş kimi yetişdirmək bu bir mənalı şəkildə təqdirəlayiq və alqışlanması məsələdir. Və bunun da başında düşünürəm ki, həm cənab prezident, həm mehriban xam durur. Bəli, doğru deyirsiniz. Bir də Arzu xanım, xatırlayırsınız yəqin ki, cənab prezident ə, belə bir təşəbbüslə çıxış elədi. Ə, sahibkarlara belə bir tövsiyə verdi ki, o özəl sektorda çalışan vətəndaşların işlərindən çıxarılması dayandırılsın, çıxarılmasın və onlara maddi yardım, və, ə, maddi dəstək göstərildi. Həmin sahibkarlara eyni zamanda vergi güzəştləri oldu. Bu da bir növ həm də ölkə prezidenti öz ə, iş adamlarını və sahibkarlarını qorumuş oldu və eyni zamanda vətəndaşlarını və orada çalışan işçiləri qorumuş oldu. Ramizə, biz söhbətimizdə danışdıq, ümumiyyətlə istər iqtisadi, istər siyasi, istər mənəvi, istə sosial istiqamətdə atılan addımlar çox mühüm addımlardır. Əm mühüm prosesdə iqtisadi proseslərdir. Siz təsəvvür edin, ən həssas təbəqədən tutmuş ən mühüm biznesmenə qədər, təbii ki, onun işçiləri bu proseslərdə zərər çəkdi, çəkdilər. Çünki bütün dünyada həm neftin qiymətinin düşməsi, eyni zamanda iqtisadi məsələlər burada Azərbaycandan da yaran ötmədi. Buna görə də bütün qeyri neft sektorunun məhz bu istiqamətdə yönəlməsi bir mənalı şəkildə ən mühüm məsələ idi. Məs bunu da cənab prezident başda olmaqla iqtisadi sfera bunu bacardı. Dörd qrup ayrıldı. Həm e, siz dediyiniz kimi yardım məsələləri, e, digər biznesmenlərin məsələsi və hər bir insanın, hər bir işçinin e, tam şəkildə hüququnun qorunması məsələsi bu ən e, atılan mühüm addımlardır. Bir də e, Azərbaycan xalqının həmrəiliyini biz o ianələrin verilməsində o fondun yaranmasında gördük. Təsəvvür edin ki, kim nə bacardısa, həmrəylik nümayiş etdirə və bir daha Azərbaycan xalqının ən çətin anda necə bir yerdə olmasını dünyaya göstərdi. Dünyaya göstərmək də bu məsələdə cənab prezident 2 mühüm ee beynəlxalq tədbirin ev sahibliyini məs e, virtual video görüntülənlə apardılar bu türk dövlətlərinin rəhbərlərinin görüşü. Bəli, bir də qoşulmama hərəkəti. Eyni e, qoşulmama hərəkəti bu proseslərdə də ee Təsəvrənin Ümumdünya Səhiyyə Təşkilatı Azərbaycanı daim misal çəkdi. Bəli, bəli, doğru deyirsiz. Azərbaycana təşəkkür edirəm. Təsəvrinin Azərbaycanı misal çəkdi ki, məsələn, ee elə bir coğrafi mövqeyi olan, e, geosiyasi mövqeyi olan bir dövlət ə şimal və cənubunun arasında yerləşən bir dövlət tranzit daşımaları belə necə deyirlər bir gün də saxlamayan hətta gələn sürücülərin yeməyinə qədər onların müşayiətində nə qədər Azərbaycan polisi tərəfindən dövlət yol polisi tərəfindən bunlara qədər hamısını çox yüksək səviyyədə təşkil etdi və yəni bilirsiniz Azərbaycana ona görə Ümumdünya Səhiyyə Təşkilatı öz minnətdarlığını bildirdi və Azərbaycanı bir misal olaraq dünyaya göstərdi. Yəni bu həqiqətən də belə idi. Nə qədər çətinliklər də olsa, nə qədər bilirsiniz, iş olan yerdə çətinlik də olar. Kimsə narazılıq eləyər, kimsə razılıq eləyər. Təsəvvür edin ki, e, sosial müdafiə fondları eyni zamanda e, nazirlik ən yüksə səviyyədə işini qurmuşdu. Bütün dövlət orqanları bir mərkəzdən elə belə idarə olunur. 20 milyona yaxın Bəli. müraciət. Söhbət Bəli. o alma ümumiyyətlə müraciət. Bəli. Siz təsvirin bu saytların qurulması, eyni zamanda iş icazələrin alınması, asan xidmət, dost xidməti Bəli. hamısı bir daha göstərdi ki, islahatlara qoyulan o işlər, proseslər bu gün özünü müsbət tərəfdən göstərdi. Bəli. Və bu islahat deməli biz islahatlar yolunda doğru yoldaydıq. Birə məsələlərdə bu gün ən ağır şəraitdə özünü göstərdi. Ə, Arzu ha님, siz ə, çox gözəl vurğuladınız. O SMS icazə ə, deməli portalarının yaradılması ilə yaradılmasında Azərbaycan çox öndə gedən bir məsələ, ə, ölkələrdən biri oldu və ə, bir çox ölkələr Azərbaycan Azərbaycanın nümunə kimi götürdülər və öz ölkələrində istifadə etməyə başladılar. Virisiz hətta Avropanın ən aparıcı dövlətlərini götürsək təsəvvürün Böyük Britaniya, İsveç, ə, Almaniya, İspaniya, İtaliya, təsəvvürün Avropa billinə daxil olan bir sıra dövlətlər öz aralarında bu proseslərdə ə, sanki peşəkarlığı unudub ə, ə. öz qəstərz proseslərini yada saldılar və çox ağır itkilərə məruz qaldılar. Onlar bəzi vaxt humanitliyi edə ləstilik prinsipindən daha üstün tutdular. Humanizmi peşəkarlıqdan daha üstün tutdular və sonda məlum oldu ki, hər bir şəxs öz işi ilə məşğul olmalıdır. Hər bir şəxs bu proseslərdə öz bacardığı qədər iştirak etməlidir və onun üzərinə düşən hər bir məsuliyyəti özü dərk etməlidir. Düşünürəm ki, Azərbaycanın məş görk edilməsi, Azərbaycanın bir misal ki metalon kimi göstərilməsində əsas məqam ondan ibarət ki, hər bir şəxs, hər bir peşə sahibi öz üzərinə düşən işi yüksək səviyyədə bacardı. Bəli. Buna görə də siz təsəvvür edin ki, xarici dövlətlərdə elə bir proses yarandı ki, süni tənəffüs avadanlıqları, ağciyərin süni tənəffüs avadanlıqları çatışmırdı. Hətta bir dövlət o biri dövlətə onu vermədi. Bəli, bəli. Ancaq Azərbaycanda demək olar ki, şükürlər olsun, hətta Bu aparatlardan o qədər ə, əldə edildi ki, demək olar ki, nə səbir böyük qlobal proses baş versə, bu gün Azərbaycan üçün böyük bir problem yarımışdı. Hə, böyük laboratoriya yaradıldı və o həmin abadanlıq ona yerləşdirildi. Yalnız yadınızda adi test aparmaq bəli. məsələsinə görə əvvəlcə az testdən başladılar, bəli, sonra bəli. artıq demək olar ki, Azərbaycan bu işdə ə, heç bir qismət olmasın, ancaq çürtdələşdi. Çürtdələşdi və dünya ona görə də gördü ki, Doğrudan da e, hər bir dövlətin əgər statistikasına sayına baxsaq, məsələn Ermənistan 2.9 milyon nəfərə, onun sayına baxın, Gürcüstanə baxın, Azərbaycanə baxın, bəli. İrana baxın, Amerika Birləşmiş Ştatlarına digər, və digərlərinə nisbəti görəcəksiniz ki, hansı faizdir. O o rəqəmlərdən qaçmaq mümkün deyil. Ona görə də Azərbaycan bir etalon kimi, nümunə kimi göstərilirdi. Bəli. Bir də Arzuman, deməli biz ə, bu məqamda nəyi gördük, nəyin şahid olduq? Azərbaycan xalqının həmrəyliyini Bəbə həmrəyliyinin təməllərindən biri də belə oldu ki, bilirsiniz ki, hər zaman bütün az təminatlı ailələrə və eyni zamanda ehtiyacı olan insanlara kömək edən Heydər El fondu var və ə, həmin fondun prezidenti çox hörmətli Meymran xanım Əliyeva belə bir tapşırıq verdi ki, fondun əməkdaşları ən ucdqar kəndlərimizdən belə başlayaraq Bakıya qədər bütün regionlarda az təminatlı ailələrin ehtiyaclarının təlim etməsi ilə məşğul oldular. Bu çox gözəl bir addım idi və ondan sonra başladılar artıq digər şəxslər belə bu belə deyək ki, təşəbbüse qoşulmağa. Bilirsiniz, ümumiyyətlə Heydər Əliyev fondunun atdığı hər bir addım çox təqdirəlayiq bir addımdır, çünki onun başında duran Mərhəman xanımın özü humanis addımlarla daimi Azərbaycan xalqı üçün hər problemin həllində örnək olub. Həl. Məhz buna görə də o regional ə, qruplar var hansı Bəli. ki Heydər Əliyev fondunun regionlarda təmsilçiləridir. Bəli, regional ictimai birliyin gənc fəalları deyək, eyni zamanda həmin o ə, orada çalışan deyək gəncləri deyək. Bunlar çox yüksək səviyyədə öz işlərini hətta pandemiya dövrünün, karantin dövrünün tələblərinə uyğun olaraq yüksək səviyyədə öz Bəli. işlərini gördülər. Təbii ki, Azərbaycan xalqında həm biznes qurumları, hətta Milli Məclisin deputatlarına qədər hamı bu məsələdə Heydər Əliyev fondunu özünə nümunə bilərək bu qoşuldular, bəli, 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 təşəbbüsə qoşuldular və demək olar ki, bu prosestdən üzü ağ çıxdılar. Bəli, hər bir millət vəkili, üzr istəyirəm, sözünüzü kəsirəm, hər bir millət vəkili biz şahid olurduq və görürdük ki, siz də daxil olmaqla öz seçicilərinizin yanınızdadır, yanınızadasınız və onlara istənilən qədər ə maddi dəstəy və eyni zamanda ərzaq tədarükündə kömək ediriz. Ramizəm, özü də bu ürəkdən gələn məsələdir. Bəli. Bilirsiniz nədir? Bunun üçün heç bir millət vəkilnəyə kiməsə müəyyən büdcə ayrılmayıb. Bəli, bəli. Məsəl, şəxsi və şəxsi vəsaiti hesabına kimin nəyə gücü çatdısı, kim nəcür bunu gördüsə bu prosesləri, bu proseslərdə iştirak etdi və düşünürəm ki, düz də etdi. Çünki bəli. əgər ona etibar edilib onu millət və, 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 vəkili seçiblərsə həm çətində, həm ağrıda, həm xoş gündə gərək seçicinin onlarla yanında seçicinin olmalıdır. yanında olmalıdır. Hətta cənab prezident Milli Məclisdə öz çıxışında da bunu qeyd etdi ki, bu işlərin, yəni təfsislərində də, tənəffüslərində də əsas məram məqsəd ondan ibarət idi ki, hər bir seçici daim öz seçdiyi millət vəkillə təmasda olmalıdır. Bəli. Və millət vəkili də daim görüşlərdə olmalıdır ki, ümiyyətlə baş verən prosesləri özü eşitsin, özü görsün və özü qərar qəbul etmək üçün müəyyən instansiyalara bu haqqda məlumat versin. Yoxsa yerdən gələn məlumatlar bildiyiniz kimi son vaxtlar eyni zamanda qarışıqca qarşı mübarizə də davam Bəli, edir. Və onda həmin komitənin özüsüzsüz? Nə nəticələr gördünüz Bəli. ki, ə, məsələn, insanların haqqına girmək Hətta o həssas təbəqənin ərzaq payından belə Bəli. nəsə ummaq istəyən, onu götürmək istəyənlərin ağqibəti nə ilə nəticələnir. Buna görə Bəli. də düşünürəm ki, çox nəcib bir addım idi. E, Heydər Əliyev fondunun bütün e, əməkdaşları çox təqdirəlayiq halda alqışlanması bir kollektivdir və bu proseslərdə də təşəbbüsü məhz onlardan qəbul edən digərləri də Azərbaycan xalqı qarşısında üzü ağ bu hərəkətlərlə e, sanki bir hesabat verdilər. Bəli. Çox sağ olun Arzu mənim. Təşəkkür Siz edirəm sizə. Dəvətimizi qəbul etdiniz, studiyamıza iştirak edirsiniz. Mən də sizə təşəkkür edirəm ki, daimi bu mövzuları efirə e verirsiniz. Daima bu mövzular haqqında sizin öz fikirləriniz var. Çünki hərənin bayaq qeyd etdiyimiz kimi peşəsinə uyğun Bəli. olaraq öz tərifəsi olmalıdır. Mən də sizə təşəkkür edirəm. Çox sağ olun, təşəkkür edirəm. Əziz tamaşaçılar, qeyd edirik ki, Kanalımızın bu günkü qonağı Millət vəkili Arzu Nağiyev idi. MÜZİK